Elə bu vaxtda da siz deyirsiniz, elə dünən, ya bu gün artıq mətbuatda getdi, Zəngəzur dəhlizində hərbçilər, Rusiya sərhədçiləri postlarını bağlayırlar, çıxırlar, amma paralel olaraq Ermənistan da orada kömrük postları və sərhəd xidmət postları qurmaqdadırlar. Və bu postların qurulmasında biz biraz narahatçılığımız var ki, yaxşı, bu dəhliz açılacaqsa biz deyirdik ki, kömrüksüz, sərhədsiz olsun və birbaşa bu, yəni, açıq olsun Azərbaycan vətəndaşları üçün gediş gəliş. Yəni, sabahların bunlar post qoyularsa, deməli, hətta oranı açmağa icazə versələr də, Azərbaycandan gedənləri yoxlamağa cəsarət edəcəklər. Çünki onda bu postların qoyulmasının nə mənası vardır. Amma bugün hələlik biz gələcək yox, bugünkünü müzakirəni etsək ki, Rusiya hərbçiləri oradan niyə çıxır? Və bilirsiniz ki, yayda da həm də Zvartnos aeroportundan tamamilə Rusiya hərbçiləri, sərhədçiləri çıxarılacaq. Deməli, Ermənistan Rusiyadan yavaş-yavaş uzaqlaşır. Və belə olan halda Rusiya meyilli insanların və Rusiyanın marağının Yerevan teatrının belə meydanında uğur qazanacağını mən hələlik şübhə edirəm. Çünki sizə qəribə gəlmədim ki, Rusiya belə əl qolunu sallayıb rahatlıqla əsgərini Paşinyanla biraz da qəribədir, əlbət. Çıxarır, yəni. Hətta 102-ci fərqli idi. Əlbəttə, hətta 102-ci hərbi baza ilə bağlı da fikirlər mübadilə olub. Baxmayaraq ki, o 49 illik müqavilədir, 2000 deyəsən 40-cı ildə müddəti bitir. 44-də müddəti bitir, amma onunla bağlı da ilkin belə bu günlərdə Paşinyan Putin görüşündə o məsələlərdə toxunub ki, vaxtından əvvəl bu da müzakirə predmeti ola bilərmi? Və belə olan halda Rusiyanın Cənubi Qafqazda yeganə güclü dayağı olan bu hərbi bazanı çıxartması Rusiyanın Cənubi Qafqazı itirməsi deməkdir. Amma bizim bilmədiyimiz başqa məsələlər var. Rusiya-Ukrayna müharibəsində Rusiyanın içindən olan daxili gücünü, içini dəqiq biz bilmirik. Biz görüntüləri görürük, şouları görürük, fake məlumatlar görürük. Ola da bilər ki, 102-ci hərbi baza ordu artıq sərhəddə, yəni Ukrayna və Rusiya sərhədlərində döyüş üçün onlara lazımdır. O baxışdan o özü üçün daha sərfalı olan Xarkovu götürmək və yaxud da ki, Ukraynanın o istədiyi əraziləri tamamilə ilhaq edib birləşdirdikdən sonra orada öz hakimiyyətini tam bərqərar etmək daha önəmlidir. Nəinki uzaq bir Ermənistanda kömrü hərbi bazasını. Burada başqa bir məsələ də var. Kömrü hərbi bazası Sovetlər dövründə niyə yaranmışdı? NATO-nun üzvü olan Türkiyəyə qarşı. Bəli. Hər hansı bir hücumlar o ərazidən olarsa hədəfləmək və qarşısını almaq üçün. Amma indi şükürlər olsun ki, Türkiyə-Rusiya münasibətləri o dərəcədə yüksək səviyyədə inkişaf edib ki, heç birinə heç bir təhlükə filan gözlənilmir. O baxımdan Rusiya da ordunu öz daxilində istifadə etmək üçün çıxartmağa razılaşa bilər. Əlavə xərcli, əlavə yüklü. Bilirsiniz ki, orada xidmət edənlərin əmək haqqı Rusiyada edənlərdən qat-qat artıqdır. Onların ailə vəziyyəti, digər nə bilim, texnika və s. Ola bilər hesablayıblar ki, bu ordunun orada qalması bu gün Rusiya üçün o qədər önəmli deyil. Amma bu ordunun oradan çıxarılması da Qərbin marağındadır və Qərb istər-istəməz necə ki, uzun illər Sovetlər dövründən bu günə qədər Ermənistan Rusiyanın forpostu olub. İndi Ermənistan Avropanın forpostu olacaq. Bu da reallıq üçün belə deyək ki, Cənubi Qafqazda bir təhlükə mənbəyi olacaq.